Ağın olsun. Bizim bayrağımız, bizim şanımız Qarabağımıza tapılsın. Amin. Oturun, oturun, xahiş edirəm. Oxuyacaq, oxuyacaq. Xahiş edirəm, əyləşin. Xahiş edirəm, əyləşin. Əl qorarlar. Məclisimizdə Azərbaycan qarşı hamımızın əziz olan şair xahiş edirəm, şair İlək sözmüş. Bizim üçün siz xalq şairisiniz. Siz bizim üçün xalq şairisiniz. Bəli. Yaradığı yanlışız. Bu meseleye.
Sənin xidmətlərin müqanılmazlığı, təsirənəm ki, mən gələnə qədər qiymət qəyərli o gözəl sözləri mən keçilər bilməmişəm. Məzmun sonra yəqin ki, arqasından gəzi çatar, vaxtı çox uzaqdır. Qapıya yaxınlaşanda orada nəzarətçi vardı. Dedi ki, tarix mənə indi başladı. Təqdimatı ehtiyac yoxdur, amma Qabil müəllim də o qarmonu ilə, o qarmonu ilə, o gözəl musiqiçi ilə seyirciha bir mühür vurub. Mən onun, belə deyək, YouTube deyirsin, sosial şəbəkə deyirsin, laf gənc yaşlarını, indi də maşallah gözəl görsək deyək, qara bul, qara saç bir oğlan və həyatı boyu, o da həyatını bağlayıb o musiqiyə, o qarmona və ona görə də düşünürəm ki, bugün Qabil müəllimin də doğma qardaşı, əzizi, özə bir şey deyim sizə,
Bəlkə də çox adamlar buna fikir vermir, əhəmiyyət vermir. Mən belə şeyə çox diqqətliyəm. Mən mehriban qardaş görəndə, şəxsən mən öz fikrimi deyirəm, səmmi deyirəm. Məsələn, ah, mehriban bacı olsun, mehriban qonşu olsun. Mehriban rəqib. Qardaş, təbii də mən vaxt almaq istəmirəm. Mənim ən çox xoşuma gələn cəhət budur ki, bu mənə mehribansınız var, böyük kiçik yeri var və s. və ilə. Onu öfdəyi nəzərdən Vahim müəllim. Vaxt almaq istəmirəm. Məsələn, Tomin müəllimdən çox sizin qatında da mənim ürək sözlərim olasın. Buyurun, bir neçə kəlmə. Əvvəla, hamını salamlayıram. Bəzi müdənlərin sözü olmasın, biraz xəstəyək, sesim qəsəsindir. O bizə dəxli yox, ona da dəxli yox. Sizə də yenə təşəkkür edirəm. Çox sağ olun, çox qiymətli vaxtınıza ayırıb, mənim qardaşıma mümkünlük tədbirinə təşrif vermişsiniz. Allah Teala, mən həmişə demişəm, deyirəndə və nə qədər ömrüm varsa deyəcəm də. Allah Teala hamının işi, bax burada oturanların, bütün xalqımızın işini, hamısının işini bizə salsın. Allah hamımıza bala toyu, nəvə toyu qismət eləsin. Hamı istəyir ki, öz ailəsində, evində bağdalı sədası gəlsin. O da kimdən asılıdır? Bizim usulçilərdən. Bizim bir dənə niyyətimiz var, o da səhər duranda, gecə yatanda niyyət edilir ki, hamının balasına toy olsun, bizə də növbə çatsın, gedək oradan, hamının balasına toy olsun, növbə çoğun. Yenə də hamıza təşəkkür edirəm. Çox sağ olun. Bax, burada bizdən də yaşlı, təcrübəli insanlar var, cavanlar da var. Hamı, bilirəm ki, hamının burada problemi çoxdur. Hamının işi var, evdə də, ailədə də, hər yerdə işi var. Amma yenə də o mənim qardaşım Tovuq müəllimə böyük hörmətdir ki, siz bəsli gün bura gəlmişsiniz. Tovuq müəllim, sizə də böyük təşəkkür edirəm. Çox sağ olun, var olun ki, siz də bu dəqiqə belə olsun sözümüzü, razıqar bir vaxtda işiniz ayırmışsınız, bizə bu gözəl məkanı bizə çox sağ olun, hədiyə edirsiniz hər dəfə, çox sağ olun, var olun. Minnətdarım, mən burada, mənim və qardaşımın burada uşaqlıq dostumuz etibar eləşir. O da bizim gözəl qarmonik açımızdır, sənətkənlərin həmkarıdır, ona da minnətdarım. O da vaxtına ayrıb gəlir. Mənim malik qardaşım, mən niyə bundan həmişə yapışıram, o İran olsun canımızdan, kör ağacdan yapışan kimi. Bu mənim səhabətimin yadigarıdır. Biz də onu yadigarı şiirlərdir, doğma qardaşıdır. Ancaq mən bundan da o nəfəs alıram. Mən şimdi çevrilər bilirsiniz ki, səhabətim olmuşam. Və bu çox özünə görə tərbiyyəli, çox nə bilməyib. Bu muğamla bağlı olan adamları ümumiyyətlə mən çox sevirəm. Allah ona da can sağlar. İki övladı var. İki kız atasıdır. Allah da ona da qismət eləsin inşallah. Bizim ömrümüz qəşəylərsə onu da balasın qoyunda. Allah sizi deyir. Çünki hansı tədbirə buna ağızlaşmışamsa maşın qapmasın. Ki, gəl gedir. Yəni bu onun böyüklüyü. Minnət alırsın. Sağ olun, sağ olun. Burada şəkkəndə əziyyəti olanlar. Qalq, şəkil çəkən deyilmdir. Bu, qanını çəkən mənim oğlumdur, üzr istəyirəm. Amma ona da təşəkkür edirəm. Allah sizlərə də can sağlığı versin. Bir daha təbrik edirəm. Çox sağ olun. Mən bir təşkiləm, evdə öpəcəm. Təşəkkür edirəm. Yübləyərə söz verək, amma maşallah, 3 saatdir tədbirimiz var. Mən özümə bir şey. Buyurun, Sizə nə şəkil gəlmişsiniz? Təbii ki, mən gənclik yerində çox şeyə oxtaymayarım, anlamaq olur. İnsan yaşadığı olduqca həyatı dərk edir. Həyatı dərk edəndə düşünürsən ki, biz bu həyatdan gedirik. Mən bəzən təsadüfən sabun köpüyünü gördüm. Gördüm, sabun köpükləndi, bir saniyədən sonra yox oldu. Bax, insan da bugün belədir. Çox dəribədir, insanın beynində sadəcə
evlərdə qurulmuş sayğaclar kimi insanın da sayğacı var. Bizim sayğacımız iş deyil. Amma o genetik bir fonda qalır, topda qalır. Mən onu axtarıb tapmışam, maraqlı bir məlumat var oradakı. İlahi bir tanrının hər bir anadan olduğun insana, genetik koduna şifre qoyur. Və o şifre ilə insan yaşayır. Nə qədər yaşayacaqsan, kim olacaqsan, aqibəsi nədir? Təsadüfi bir ailədən görsün, prezident çıxır. Həm də ki, Oktay müəllim, sahilər bir dəfə gəlir. Mənə maraqlı olur ki, Üzeyir Hacıbəyliyə övlad niyə vermədi? Niyaziyə niyə vermədi? Qara Qarayevin ya başqa bəstən övladlar oldu, amma Qara Qarayev olmadı. Fikrə Dəmirova olmadı. Deməli, bu insan yarananda tək gəlib, tək də getməlisən. Əgər müdaxilə olsa, müdaxilə sənin aqibəti də mənfi təsir edəcək. Niyazinin həyatı kimi. Övladı anasının başını təsir edir. Niyazinin həyat yoldaşını. Çox maraqlı idi müdaxilə. İndi həyatda mənə elə gəlir ki, yaşamamızın mənası olmalıdır. Mən belə düşünürəm ki, hər bir insanın şairin həyatda qoyduğu getdiyinə deyil kitabları. O yaşayacaq. Ziyalı insanların dediyi sözlər, hər hansı bir insanın həyatda, bax bu insanları mən həmişə də önünə çəkirəm. Bu şəhidlərin, məsəl üçün, gördüyü işləri biz görə bilməliyik. Biz nə iş görmüşük ki, onların yanında? Canı ilə, qanı ilə vətənə bağlı insanlar olurlar. Bax, Dönisə xalı, mən həmişə örnək göstərirəm bu insanları. Bir evdən iki şəhid oğul, iki şəhid oğul ver. Milyonlarla ona pul versən, lazımdır mı indi Dönisə xalı? Görürsünüz mü? Amma mən sevinirəm ki, şimdi bizim evimiz də var, bu maşındır, villa, o problem deyil. Amma mən həmişə çalışmışam şəhidiyə qanı. Üzürsünəm, şəhidiyə qanı. Halalla yaşayam. Halal pulla yaşayam. Mənə məşələ düşünür, Oktay müəllim, ziyalı insanın beyninin təfəkkürünə pul versinlər. Ziyalı insanın elmi təfəkkürünü inkişaf elətdirsin, dövlət sayısına qalsın. Böyük, siz demişkən, şair olub kiçik bir dömər kebab saxlamanla sən şair deyilsən. Yəni siz demişkən, hamı şair deyiriz. Amma tarixdə sizlər qalacaq. Sizdən qalaq söylə tarixin bir görüntüləri gördüm. Mən bəlkə də soruşsalar ki, yeni həyatı yaşayarsam, mən yenə də bu həyatı yaşayarım. Desələr ki, biznes fəaliyyətinə məşğul ola bilərdinizmi? Başqa bir fəaliyyətlə məşğul yox. Mən bu həyatı yaşayardım. Türkiyədə nə qədər biznesmen Azərbaycanlılar var? Rusiyada nə qədər? Kim tanıyır onları? Milyonları var, kim tanıyır onları? Deyin bir adamı kəndinə gələndə kənddəki tanımır. Amma görün, Oktayrıza gedir Səlyana, icra hakimiyyəti. Növbəyə düzümü Oktay müəllimlə görüşməyə. Hələ mən onların yanında nə iş görmüşəm ki, təsadüfən? Heç bir iş görməmişəm. Ona görə damışdan minnətdarımı, təşəkkürümü bildirirəm sonunda. Ailəmiz adından, özümüz adından. İnşallah, yəqin ki, bu ad günüm yenə davam edəcək. Yəqin bir restoran şəhərdə mən xəbər edəcəm sizə. Bəli. Oxuyacaq Ölsan müəllim. Ölsan müəllim oxuyacaq. Bir dəqiqə mən... Bir dənə də qardaşım ifa eləsin, sonra insan mənim. Son dili bilirik ki, Afad Azərbaycanla bağlı son dili. Geçməyin, sonda 5 dənə. Super.